Rusiya Prezidenti Vladimir Putin'in Azərbaycan ve Ermənistan prezidentleri ile görüşünde Dağlıq Qarabağ münaqişəsi müzakirəyə çıxarılmayacaq. Rusiya dövlət başçısının saytında Prezident Putin'in avqustun 9-unda keçirəcəyi görüşlərlə bağlı bölümündə Azərbaycan Prezidenti İlham Əliyev ile görüş zamanı ölkəmizlə iqtisadi əlaqələrin genişləndirilməsi, Serj Sarkisyanla isə bu ölkənin Avrasiya İqtisadi Birliyinə üzvlüyü məsələsinin gündəmə gətiriləcəyi göstərilib. Müzakirəsi aparılan məsələlər sırasında Dağlıq Qarabağ probleminin adı bir kəlmə də belə çəkilmir. Rus və erməni politoloqların mediyaya verdikləri şərhlərdə isə daha fərqli situasiya ortaya çıxır. Siyasi ekspertlerin fikrine göre, ne Kremlin resmi saytında, ne de Rusya resimlerinin açıklamalarında üç tərəfli görüşle bağlı fikir seslendirilir. Kremlin'den verilen açıklamada Rusya Prezidenti Vladimir Putin'in Azerbaycan ve Ermenistan prezidentleriyle iki tərəfli görüşü nezarda tutulur fikrini esas götürən politologlar, üç tərəfli görüşle bağlı indiye kadar her hansı fikir seslendirilmemesine de münasibet bildiriblər. Hesab olunur ki, iyulun 31-dən avqustun 1-nə keçən gecə baş verən hücumla başlayan gərginlik hələ də səngiməyib və bu gərginlik fonunda prezidentlərin görüşünün aqressiya ilə müşahidə olunması ehtimalına görə üç tərəfli görüş əvvəlcədən razılaşdırılmayıb. Buna baxmayaraq iki tərəfli danışıqlarda hər hansı razılaşmanın olacağı təqdirdə üç tərəfli görüşə dərhal razılıq verilməsi də istisna edilməyib. Politoloqların fikrincə hər şey Putinin aparacağı danışıqlara tərəflərin reaksiyasından asılı olacaq. Yerli siyasi ekspertlər də düşünür ki, görüş baş tutacağı təqdirdə Dağlıq Qarabağ məsələsinin müzakirəsi qaçılmazdır. Mənə belə gəlir ki, təbii ki, mümkün deyil ki, Azərbaycan və Ermənistan prezidentləri Soçiyə gitsinlər, Putinlə görüşsünlər və Dağlıq Qarabağ müzakirəsi həll olunmasın. Çünki Azərbaycan istənilən halda əgər Rusiya ilə hər hansı bir əməkdaşlıq qurursa və siyasi məsələlər müzakirə olunursa, Dağlıq Qarabağsız mümkün deyil. Çünki Azərbaycanın hər bir danışıqları da ümumiyyətlə deyə qoyduğu tərəf Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı məsələdən ibarətdir. Onun üçün də mənə belə gəlir ki, bu açıqlamada o qədər də Məsələ burasındadır ki, Azərbaycan Prezidenti İlham Əliyev ilə Ermənistan Prezidenti Serj Sarkisyanın görüşü Fransa Prezidenti François Hollande'ın dəvəti ilə tezliklə Paris'te baş tutacaqdır. Lakin birdən-birə Rusiya Prezidenti Vladimir Putin hələ də cəbhədə vəziyyət gərginləşdikdən sonra situasiyanı dəyişərək görüşü məhz öz dəvəti ilə keçirmək qərarına gəldi. Görüşdə Dağlıq Qarabağ məsələsi müzakirə olunmayacaqsa, o zaman bu toplantı nəyi ifadə edir? Bugün ATƏT-in Minsk qrupunun həmsədrləri olan ölkələr, Amerika Birləşmiş Ştatları, Rusiya və Fransanın İrəvandakı səfirləri Dağlıq Qarabağ konflikti ilə bağlı ortaq bəyanatla çıxış edərək, son günlər cəbhədə yaşanan hadisələr zamanı həyatını itirən əskərlərin ailələrinə başsağlığı verib, gərginliyin azaldılması istiqamətində tərəfləri müsbət yöndə addımlar atmağı səsləyiblər. Atəşkəs rejiminə möhkəm şəkildə riayət edilməsi məsləhət görən səfirlər qeyd edib ki, Soçi görüşü qarşıdurmanın sülh verən həllinə yardım edəcək. Yaxşı, bəs bu nə anlama gəlir? Belə çıxır ki, görüş baş tutacaqsa, Dağlıq Qarabağ problemi sözsüz müzakirə olunacaq. Və nəzərə alsaq ki, François Hollande ilə Putin arasında çox ciddi fərq var. Hollande tərəflərə təzyiq göstərmir, yalnız sivil yolla prezidentlərin görüşməsini, münaqişənin həllini istəyir. Putin isə tam fərqli, prezidentləri dəvət edir və dəvətdən imtina üçün heç bir çıxış yolu qoymur. Bundan əlavə, Rusiya uzun müddətdir ki, hər iki tərəflə yaxın təmasda olub və ən əsası Ermənistanın Rusiyanın əlaltısı olmasını uşaqdan böyüyə hamı bilir. Aydındır ki, bütün bunlar rəsmi Bakının xeyrinə işləyə bilər. Maraqlıdır. Görəsən, Putin ən azından Azərbaycanla əməkdaşlığın onun üçün daha vacib olduğunu düşünüb, Sarkisyanın qulağını buracaqmı? Bu görüşdə hər hansı bir real nəticəyə hasıl olunacağına inanmıram. Mən inanmıram ki, Rusiyanın təzyiqi ilə və Rusiyanın razılığı ilə Ermənistan Azərbaycan torpaqlarını azad etsin. Bunun üçün ciddi müzakirələr lazımdır, ciddi razılaşmalar lazımdır. Bu isə hələ ki ortada yoxdur. Onun üçün mən hesab etmirəm ki, yəni ki, 5 rayonun azad olunması ilə bağlı hər hansı bir razılıq əldə oluna bilər və yaxud tərəflər buna hazırdır. Mən belə düşünmürəm. Yəni, hiç gözləmirəm. Sadəcə orada olabilsinci bir bəyanat ola bilər ki, bu ateşkəs rejiminə əməl olsun, Rusiyanın diqqəti ilə bu ola bilər. Amma xüsusi bir yenilik gözləmir. Xatırladaq ki, Putinin təşəbbüsü ilə qısa müddətdə planlaşdırılan Soçi görüşündə əsas məqsədin Ermənistan-Azərbaycan təmas xəttində son günlər atəşkəsin ciddi şəkildə pozulması və hər iki tərəfin itkilərinin artması olduğu bildirilirdi. Hətta Rusiyanın Kremlə bağlı Nezavisimaya qazeta dərgisi Dağlıq Qarabağ ətrafındakı 5 rayonun Azərbaycana qaytarılma məsələsinin də Soçidə reallaşa biləcəyini şərh etmişdi. Könül Rasim qızı, Vizyon TV.
Avqustun 8-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Rusiya Federasiyasının Soçi şəhərinə işgüzar səfərə gəlib. Azərbaycan dövlətinin başçısını Soçinin Adler Beynəlxalq Aeroportunda rəsmi şəxslər qarşılayıblar. Erməni silahlı bölmələri dünən və bu gecə Ermənistan Respublikasının Bird rayonunun Aygepar kəndində yerləşən mövqələrdən Tovuz rayonunun Əlibəyli kəndində, Krasnosesk rayonunun ərazisindəki adsız yüksəklərdə yerləşən mövqələrdən Gədəbəy rayonunun ərazisindəki adsız yüksəklərdə yerləşən mövqələrimizi atəşə tutublar. Ağdam rayonunun Mərzili, Yusifçanlı, Şurabad, Şıxlar, Füzuli rayonunun Horadiz, Qaraxanbəyli, Aşağı Veysəlli, Aşağı Seydəhmətli, Aşağı Əbdürrəhmanlı, Tərtər rayonunun Çiləbürd, Göyarx, Göranboy rayonunun Tapqara qoyunlu, Cəbrayıl rayonunun Mehdili kəndləri yaxınlığında və Göygöy rayonunun ərazisindəki adsız yüksəklərdə yerləşən mövqələrdən də silahlı qüvvələrimizin mövqələri atəşə tutulub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata əsasən, cəbhənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimi ümumilikdə 97 dəfə pozulub. Düşmən cavab atəşi ilə susdurulub. Bildirək ki, ermənilərin atəşkəsi pozması nəticəsində Azərbaycanın daha bir dinç sakini yaralanıb. Axstafa rayon polis şöbəsindən verilən məlumata əsasən, hadisə rayonun Ermənistanla sərhəddə yerləşən köhnə qışlaq kəndi ərazisində qeydə alınıb. Ermənistan silahlı bölmələrinin atəşkəsi pozması nəticəsində kənd sakini 16 yaşlı Kamran İmranoğlu Tağıyev güllə yarası alıb. Yaralı xəstəxanaya yerləşdirilib. Polisdən həmçinin bildirilib ki, Kamran Tağıyev 10-cu sinif şagirdidir. Azərbaycan ordusunda daha bir ölüm hadisəsi baş verib. Hadisə Müdafiə Nazirliyinin Naxçıvan Muxtar Respublikasında yerləşən N saylı hərbi hissəsində qeydə alınıb. Hərbi hissənin əskəri Seyran Eynullu oğlu Hənifəyev qəfildən dünyasını dəyişib. Əskərin ölümünə kəskin ürək və tənəffüs çatışmazlığı səbəb olub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən əskərin ölüm faktını təsdiqləyiblər. Faktla bağlı hərbi prokurorluq tərəfindən cinayət işi açılıb. Afrikanın cənginə alan və təxminən 1000 nəfərin ölümünə səbəb olan Ebola virusu ilə mübarizənin yolları axtarılır. Ümumdünya Səhiyyə Təşkilatı gələn həftə Ebola virusunun dərmanının tapılması ilə bağlı iclas keçirəcək. Liberiya və Qvineyadan sonra Nigeriyada virusla mübarizə məqsədi ilə ölkədə fövqəladə hal elan edib. Qərbi Afrika ölkələrinə giriş-çıxışlarda sərnişinlər ciddi nəzarətdən keçirilir. Dünya Bankı rəhbəri Jim Yong Kim virusla mübarizə üçün əlavə ödənək ayırdıqlarını açıqlayıb. Stat. Dünya Bankı Ebola'nın hökm sürdüyü Qvineya, Liberiya və Sierra Leone'ya virusla mübarizə məqsədi ilə təxminən 200 milyon dollar ayırıb. Bu məbləğ tibbi ləvazimat və virus nəticəsində iqtisadi çətinliklərlə üzləşənlər üçün istifadə ediləcək. Statın sonu. ABŞ-ın Hawaii ştatı İzel qasırğasının təsiri altındadır. Qasırğanın gətirdiyi şiddətli külək və leysan yağış adada həyatı iflic edib. Saatda 130 km sürətlə hərəkət edən qasırğa ağacları aşırıb və elektrik enerjisinin kəsilməsinə səbəb olub. İzel qasırğasının 22 illik fasilədən sonra adanı cənginə alan ilk qasırğa olduğu bildirilir. Julio qasırğasının da Hawaii adasına gəlməsi gözlənilir. Ekspertlər qasırğanın təhlükəli olmadığını, ancaq hər ehtimala qarşı təhlükəsizlik tədbirlərinin görülməsinin vacib olduğunu bildirib. Adada yaşayan 10 minlərlə insan su, qida və digər vacib ehtiyaclarını qabaqcadan yığmağa başlayıb. Bosniya Hersegovinada bu həftənin əvvəlindən etibarən başlayan və bir çox şəhərdə çayların daşması ilə nəticələnən leysan yağışlar davam edir. Leysan yağışların təsirindən Tinya çayında suyun səviyyəsi 5 metrə çatıb. Daşqınlara daha çox məruz qalan Tuzla, Daboy, Çepçi və Zeljezna Polja kəndlərində isə 300-dən çox insan evakuasiya edilib. Buldozerlər şəhərə girişi təmin etmək üçün sürüşən torpaqları və ağacları yoldan təmizləməyə çalışır. Ekspertlər may ayında son 120 ilin ən böyük sel fəlakəti. Rəsmi Kiyev Rusiyaya qarşı sanksiya tətbiq etməyə hazırlaşır. Sanksiyaların 172 nəfəri və 65 rus şirkətinə əhatə edəcəyi gözlənilir. Ukrayna Başnaziri Arseniy Yatsenyuk təklifin avqustun 12-sində parlamentdə səs verməyə qoyulacağını açıqlayıb. Yatsenyuk sanksiyaların transit uçuşlarından tutmuş, mənbələrin keçidinə qədər bütün sahələri əhatə edə biləcəyini vurğulayıb. Ukrayna vətəndaşları isə Moskvaya qarşı daha sərt tədbirlərin görülməsini istəyir. Qeyd edək ki, Ukraynanın Rusiyanın yeritdiyi siyasət və tətbiq ediləcək sanksiyalar səbəbilə ildə 7 milyard dollar ziyana uğrayacağı ehtimal olunur.
Ukraynanın şərqində Rusiya tərəfdarı separatçılarla ordu arasında qarşı durmalar davam edir. Donetski mühasirəyə alan Ukrayna ordusunun son 24 saatte 15 itki verdiyi, 89 əskərin isə yaralandığı bildirilir. Bu arada BMT Təhlükəsizlik Şurası iclasında Ukraynadakı gərginliyə də toxunulub. İclasda çıxış edən ABŞ'ın BMT'deki daimi nümayəndəsi Samantha Power Ukraynaya humanitar yardım göndərməyi təklif edən Rusiyaya sərt bir şəkildə xəbərdarlıq edib. Ukraynaya yardım göndərmənin beynəlxalq ictimaiyyətin vəzifəsi olduğunu söyləyən Power Rusiyanın sülhü baltaladığını bildirib. Power deyib, humanitar yardım daxil olmaqla Rusiyanın Ukraynaya tək tərəfli müdaxiləsi qətiyyən qəbul edilməzdir və işğal olaraq xarakterizə olunur. NATO'dan verilən açıqlamada isə Rusiyanın Ukrayna sərhəddindəki əskər sayını son 3 həftədə 12 mindən 20 minə çıxardığı qeyd edilib. Qəzza zolağında 3 günlük atəşkəsin başa çatmasından sonra İsrail hücumlarını davam etdirib. İsrail hərbi təyyarələri Qəzzada bir məsciddə daxil olmaqla çox sayda yaşayış məntəqəsini hədəf alıb. Hərbi gəmilər isə bölgənin şimalında yerləşən Beit Lahiyə şəhərini bombalayıb. Hücum zamanı 10 yaşlı bir uşaq həyatını itirib, çox sayda insan yaralanıb. Yerlə yeksən olan Qəzzada 72 saatlıq atəşkəs sayəsində evlərindən çıxa bilən sakinlər dağıntıları toplamağa davam edir. Minlərlə fələstinli isə atəşkəsdən sonra BMT-nin sığınacaq olaraq istifadə etdiyi məktəblərə geri qayıdıb. İsrailin iyulun 8-dən etibarən Qəzzada həyata keçirdiyi hərbi əməliyyatlar nəticəsində təxminən 1900 fələstinli həlak olub. Bu arada İsrailin Ədliyyə Naziri Tizib Bilivni əməliyyatların şiddətlənəcəyini açıqlayıb. ABŞ hərbi qüvvələri Şimali İraqdakı İraq-Şam İslam Dövləti terror qruplaşmasına aid hədəfləri bombalamağa başlayıb. IŞİD-in getdikcə Ərbil şəhərinə doğru irəliləməsi ABŞ-ı hərəkətə keçirib. Sözü gedən şəhərdə fəaliyyət göstərən diplomatlarını və hərbi kontingentini qorumaq istəyən Amerika ordusu IŞİD-in Ərbil yaxınlığındakı hədəflərindən bəzilərini havadan bombalayıb. Pentagonun açıqlamasına əsasən əməliyyatda lazer başlıqlı bombalardan istifadə edilərək IŞİD-ə aid səyyar topçu taburu vurulub. Sabah axşam saatlarından başlayaraq Azərbaycan ərazisində külək güclənəcək və avqustun 11-nə qədər davam edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosunun məlumatına əsasən, avqustun 10-unda Bakıda və Abşeron yarımadasında havanın dəyişkən bulutlu olacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 23-27, gündüz 32-37 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında isə sabah əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Gecəyə doğru bəzi dağlıq və dağətəyi rayonlarda şimşək çaxacaq. Qısa müddətli az yağış yağacağı ehtimalı var. Qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-40, dağlarda gecə 12-17, gündüz 25-30 dərəcə isti olacaq.